Universitetlerde hal-hazırda semestr imtihanlara vaxtadır ve bu imtihanlar da yani tabii ki online kaydada keçirilir. Yani artık bazı görürsünüz ki dersler de online rejime keçirilmeden sonra bu imtihanların da belediyede cevapları teşkilinde yani bazı suallar yaranır. Onlar necə həll olunur? Sujetimiz var, gəlin baxaq. Mövcud pandemiya səbəbindən yay sessiyası imtihanları online qaydada həyata keçirildi. Pandemiya hələ də davam etdiyi üçün Təhsil Nazirliyinin 11 dekabr tarixli əmrinə əsasən bu semestrdə imtihanların online qaydada təşkil olunması qərarı alınıb. Bəs görəsən universitetlər online imtihanları hansı formada təşkil edir? Araşdırmalarımızdan belə məlum olur ki, universitetlərdə qaydalar müəyyən qədər fərqlidir. Məsələn, tibb universitetində keçid balı ləğv olunub. Keçid balı 51 olacaq. 100 balı toplamaq üçün isə tələbələrə hər biri 2 bal olmaqla 50 test sualı veriləcək, açıq tipli suallar salınmayacaq tələbələrin imtahanı yüngülləşdirmək məqsədi ilə və eyni zamanda bütün mövzular əhatə olunmaqla test sualları ümumilikdə 30% azaldılacaqdır. İqtisad Universitetində tədrisin təşkili modul əsasında həyata keçirildiyindən imtahanlar da modul tiplə aparılır. Artıq birinci modul üzrə imtahanlar 3 fən üzrə keçirilmiş və hal-hazırda ikinci modul üzrə dərslərimiz davam etməkdədir. İkinci modul üzrə dərslərin fevral ayının əvvəlindən başlayaraq həyata keçirilməsi planlaşdırılmışdır. Birinci modul üzrə imtahanlarımız test üsulu ilə distant formada keçirilmişdir. İkinci modul üzrə imtahanların da analoji olaraq keçirilməsi nəzərdə tutulmuşdur. Bakı Dövlət Universitetindən bildirilir ki, mövcud şəraitə uyğun olaraq bütün tələbələrin cari semestrdə tədris olunan fənlər üzrə imtahanlara buraxılması qərarı alınıb. Cari qiymətləndirmədə bütün tələbələrə davamiyyət və sərbəst işlər üçün ümumilikdə 20 bal veriləcək. Tələbənin semestr ərzində biliyi isə 30 bala dək qiymətləndiriləcək. Bütün fənlər üzrə imtahan sualları məzmun və əhatəli əsas götürülərək sadələşdiriləcək və ixtisasın tədris planında fənnə ayrılmış saatların miqdarından asılı olaraq 20-30% azaldılacaq. Ekspert Kamran Əsədov bildirir ki, bütün ali təhsil müəssisələrində konkret bir qərarın tətbiq olunmaması müəyyən çətinliklər yaradır. Hal-hazırda Azərbaycan ali təhsil müəssisələrində vahid qaydada imtahanlar həyata keçirilmir. Bir çox ali təhsil müəssisələri sessiya imtahanlarını test formatında, bəziləri yazılı, bəziləri şifahi formatında, bəziləri isə ümumiyyətlə imtahan prosesini təşkil etməməklə məsələni həll edirlər. Yəni ümumi orta müvəffəqiyyət göstəricisini əsas götürməklə təhsil alan tələbələrin biliklərini qiymətləndirirlər. Bəzi universitetlərdə qayıb limitinin ləğv olunmaması, şifahi imtahan zamanı tələbələrə dəqiq vaxtın ayrılmaması da müəyyən problemlərə yol açır. Əgər internet kəsintisi və ya hər hansı internet probleminə əlaqədar imtahanlar yarımçıq qalarsa, o zaman onlara bir dəfə yenidən imtahan vermələri üçün bir şans veriləcəkdir. Və ümumiyyətlə imtahan nəticələrindən narazı qalan tələbələr üçün apellyasiya komissiyası yaradılıb və onlayn şəkildə apellyasiyaya müraciət olunacaq. Qeyd edək ki, Nazirlər Kabinetinin 2020-ci il 29 oktyabr tarixli 430 nömrəli qərarında dəyişikliyə əsasən distant təhsilin müddəti 2020-ci il dekabrın 30-undan 2021-ci il yanvarın 31-nə dək uzadılıb.